Və bu doğrudan da elə də olmalıdır. Birincisi, indiyə kimi Ermənistana gələn silahlar bu kimi uzaq mənzildə, yəni 40-50 kilometr, yəni 40 kilometr adi mərmilərlə 155 millimetrlik reaktiv-aktiv mərmiləri ilə 55 kilometrəyə kimi hədəfi vura bilir. Digər tərəfdən mən deyərdim ki, bu haubitsanın mərmiləri peykdən idarə olunaraq dəqiq atəş açmağına, yəni hədəfi vurmağa malikdir. 36 haubitsa Ermənistanın il yarım ərzində verilməsi ilə, silahlandırılması ilə bağlı müqavilə var. Və mən düşünürəm ki, bu müqavilə o biri müqavilələrə baxanda ciddi müqavilədir. Digər tərəfdən əlbəttə müdafiədən söhbət gedə bilməz, müdafiə silahından söhbət gedə bilməz. Birincisi, ona gedə bilməz ki, Ermənistana qarşı heç kimin ərazi iddiası yoxdur, o cümlədən Azərbaycanın. Ancaq ki, Ermənistanın dörd bir tərəfə ərazi iddiası var. Belə olduğu halda əlbəttə Ermənistan müdafiə silahı haqqında danışa bilməz və alınan silah da indi 40-55 kilometr məsafəni biz nəzərə alsaq, hədəfi vurma məsafəsi belə olduğu halda əlbəttə bu silahın müəyyən bir şəkildə ciddi silah olması kimi qəbul etmək olar. Digər tərəfdən mən deyərdim ki, bu əgər Ermənistanın dörd bir tərəfə baxsaq ki, İran, Türkiyə, Gürcüstan və Azərbaycanla həmsərhəddir. Təbii ki, sabah münaqişənin alovlanması hansı istiqamətdə ola bilər, bunun haqqında çox düşünmək lazım deyil. Digər tərəfdən mən deyərdim ki, Ermənistan indiyə kimi Azərbaycanla müharibə şəraitindədir. Müharibə şəraitində olduğu halda və Azərbaycan, daha doğrusu bunu hərbi dillə danışsaq bu haqda, bu bizim düşmənimizdir, real düşməndir və biz müharibə şəraitindəyik. Belə olduğu halda bütün logistika, istər döyüş, belə deyək, sursatı ilə bağlı, silahla bağlı, texnika ilə bağlı, istər qeyri döyüş sursatı ilə bağlı, Azərbaycan tərəfi hərbi dillə baxsaq bunun qarşısını almalıdır. Və mən deyərdim ki, beynəlxalq yanaşmalarda da belə yanaşma var ki, əgər Azərbaycana konkret olaraq Ermənistandan silahlandırılması ilə bağlı hər hansı bir təhlükə yaranarsa, Azərbaycan nəinki Ermənistan ərazisində, hətta üçüncü dövlətdə də belə onların qarşısını almağa beynəlxalq normalar çərçivəsində hüquq imkan verir. Ona görə bütün bu baxımları, bu bir yanaş... Özür istəyirəm, sözünüzü kəsirəm. Qeyd edirsiniz ki, üçüncü bir ölkə ərazisindən də istifadə edə bilər deyə. Burada narahat olan ölkələrdən biri var, Rusiya. Yəni, bundan öncəki Birləşmiş Ştatların hərbiçilərinin həmin əraziyə gəlməsindən də narahat idi. Elə Fransadan silahların göndərilməsi, hətta bir müddət öncə bir xəbər var idi ki, təbii ki, gündəmdə idi bu. Canlı, yəni hərbi qüvvələrin, sadəcə silahların deyil, hərbiçilərin də Ermənistan ərazisində göndərilməsindən narahat idi Rusiya. İndi yenə təbii ki, Mariya Zaxarovadan və Qaluzindən bir açıqlama gəldi ki, Fransa xüsusilə də Qərb, yəni Ermənistana və regiondakı münasibətlərə mənfi təsir göstərir. Ona görə də məsələ regionda həll olmalıdır deyə. Yəni biz görürük ki, burada Rusiya da çox narahatdır. Belə bir məqamda hansısa bir addım olsa Rusiyadan, Azərbaycana qarşı, Azərbaycanla bağlı daha doğrusu deyim, müsbət bir addım, dəstək hansısa bir formada gələ bilərmi? Yoxsa Rusiya bu məsələdə bir qədər kənar mı durar, ta ki özünə müdaxilə olunana kimi? Çox sağ ol. Birincisi, mən dedim ki, hüquq, beynəlxalq hüquq buna imkan verir. Ancaq Azərbaycan istifadə edəcək, etməyəcək, bu Azərbaycanın qəbul etdiyi qərarından asılıdır. O ki, qaldı əlbəttə, burada ən çox narahat olan Rusiyadır. Çünki bugün Ermənistanın silahlandırılmasını Rusiyanın maraqlarını bu regionda daraltmağına yönəlib və bugün Ermənistanı Rusiya təsiri altından çıxartmasında Fransa lokomotiv kimi rolu oynayır. Ona görə də əlbəttə Rusiya bundan narahatdır. Və mən deməzdim ki, Rusiya Azərbaycana qarşı hansısa müsbət addım atacaq. Ümumiyyətlə, mən demək istəyirəm ki, nə bugün, nə sabah Ermənistanın silahlandırılması
hansısa Azərbaycana revanş məqsədi ilə nəticələnən bir nəticəyə gətirə biləcək potensialı bugün də yoxdur, sabah da olmayacaq. Bu bir mənalıdır. Ancaq ki, əlbəttə Rusiya öz maraqlarını burada, bu regionda təmin etmək üçün Ermənistana və Fransiyanın Ermənistanı həm silahlandırmada, həm də ki, hansısa kontingentin burada yerləşməsində mani ola biləcək istisna olunmur. Digər tərəfdən Ermənistanı Ukraynaya hələ belə bənzətmirlər. Suriya, Ukrayna bu adlar, bu dövlətlərin adları hələ belə çəkinmir. Ona görə ki, böyük dövlətlərin maraqları bu regionda məhz Ermənistanda toqquşacaq. Belə olduğu halda əlbəttə onu Ukrayna adını da paralel aparılır, gətirirlər misalda. Ona görə də mən düşünürəm ki, burada əlbəttə Rusiya bundan sonra nə qədər çox ciddi silahlar Ermənistana gələcək, o qədər də Rusiyanın Ermənistana qarşı bunun qarşısını almaq üçün hansısa daha ciddi addımlar atılması istisna etmirəm.